Dekabrın 13-də Stokholmda Güney Azərbaycanda Milli Hökumətin qurulmasının 70 illiyi münasibəti ilə Güney Azərbaycan Konqresinin təşkilatçılığı ilə 21 Azər həftəsi başlandı. Həftənin ilk proqramı 21 Azərlə bağlı mərasim oldu. Güney Azərbaycan Konqresi tərəfindən eləcə də İsveç Azərbaycan Federasiyasının və ABF-in əməkdaşlığı ilə Stokholmda yaşayan soydaşlarımızın iştirakı ilə keçirilən bayram mərasimində əslən Güney və Quzey Azərbaycandan olan soydaşlarımızla yanaşı Türkiyə əsilli İsveçlilər də iştirak etdilər. Güney Azərbaycan Milli Hökumətinin himni və şəhidlərə bir dəqiqəli sükutla başlanan mərasimi Güney Azərbaycan Konqresinin təmsilçisi Ayda Əmir Haşimi açıq elan etdikdən sonra Konqresin sədri Abdulla Əmir Haşimi Cavanşir iştirakçıları salamlayaraq 21 Azər hərəkatının önəmi haqda qısa çıxış etdi. Əziz dostlar, xoş gəlmisiniz. Milli Hökumətin 70 illik il dönümü münasibəti ilə əziyyət çəkib bu qarlı, qışlı vaxtda İsti evdən çıxıb bura gəldiyiniz üçün minnətdarıq. Çalışmır elə, bilmə? Bu tədbiri üçün, bu tədbiri və buna təkmilləşdirmək üçün demək olar 6 ay bizim dostlarımız bizlə bərabər əziyyət çəkdilər, zəhmət çəkdilər. Bir həftəlik, deməli, Milli Hökumətin 70 illiyini qeyd etmək üçün burada parlamentlərə bir neçə dəfə məktub olaraq yazdıq. Xarici İşlər Nazirlikdən kömək istədik, yazdıq, görüşlər istədik. Təəssüflər olsun ki, azərbaycanlılara münasibət bir gün dünyada heç də düzgün bir formasında deyil. Ancaq bizə imkan əldə etdik bu öz səyimiz, dostların səyinin nəticəsində həm deputatlardan, sosial demokratlardan, Milli Parti ledamotlarından vaxt alır, həm də Xarici İşlər Nazirliklərindən bu münasibətlə ki, biz 70 il bundan əvvəl bir hükumət qurduq, qəddarcasına bu hükumət yıxıldı və s. qaçqınlar və insan haqlarına formada pozuldu. Bunları raport etməyə vaxt almışıq. Dostlarımızı da bunun üçün dəvət etmişik. Bizdən 10 nəfərə yaxın dəvət, 10 nəfər yəni dəvətiyə aldılar. Profesor Səməd bəy Bayramzadə, Profesor Əkrəm bəy Rəhimli, Azərbaycan Demokrat Firqəsinin məsulu Rahim Huşməd, sonra millət vəkili xanım Bəxşəliyeva, Gövhər xanım Bəxşəliyeva, Azərbaycan Elmlər Akademiyasının Cənubi Azərbaycan bölməsinin məsulu və sonra Borçalı Cəmiyyətinin sədri örmətli qardaşımız Zəlimxan Məmmədli və Yasəmən xanım və həyat yoldaşı çox-çox maraqlıydılar bu, bizim bu konfransımızda və bu bir həftəlik tədbirdə iştirak edib və öz sözlərini desinlər. Bilirsiniz, çox çətinlikdir indi bu vəziyyətdə başqa-başqa çətinliklər. O dostlarımız ki, gələ bilmədilər, çox üzücü olaraq öz çata bilmədiklərini sizə çatdırdılar. İndi bizim Sayın Rüfət bəy vasitəsilə öz pəyamlarını, mesajlarını bizə göndəriblər, o sizin nəzərinizə çatdırılacaqdır. Amma hər halda onların da ürəyi bizləndir. Bakıda da onlar Elmlər Akademiyasında 70 illiyi böyük bir konferans keçirdilər. Onların materiallarını Sayın Rüfət bəydən bizə göndəriblər. İndi onların siz şahidi olacaqsınız. Orada albom hazırlayıblar, kitab hazırlayıblar, toplu məqalələr hazırlayıblar və 21 Azər yolu gedən bir kitab hazırlayıblar. Bu zəmində çoxlu işlər görüblər. Hər halda onların yeri boşdur, ancaq onların isti salamlarını sizə çatdırmaq mənə və burada Rüfət bəy, Solmaz xanım və Yadulla bəyin vasitəsilə sizə özümüzə borc bilirik. Güney Azərbaycan tarixində çox-çox mühüm və əlamətdar bir tarixdir bu bizim 21 Azər hərəkatı. Onun üçün biz bunu əyaq üstə saxlamaq və onun şəhidlərinin
getdiyi yolu diri saxlamaq. Buradakı dostlarımız bizlə birlikdə həm həmkarlıq və o cümlədən İsveç, Azərbaycan İsveç Federasiyasının Səttar bəy, Rahim bəy Sadıq bəyli, Rıza bəy Qaraçay və hər tək-təkiniz, yəni Sevinç xanım, Əhəd bəy Əşkiriz və digər hər tək-təki bizim üçün iş görüblər, ürək-dirək veriblər ki, eləyə bilək bu həftəni mass mediada müxtəlif-müxtəlif yerlərdə bunu keçirtməsinə müvəffəq olaq. Buna nail ola bilmişik, qərarları, vədələri almışıq, görüşlər olacaq. O görüşlərin biz səmərəsini, inşallah nəticəsini görəcəyik. Mən burada İstefan Xarici İşlər Nazirliyi ilə görüşəndə mən dedim ki, indi 10 dəfə ya artıq mən sizə məktub yazmışam, telefon zəngləri vurmuşam, rica etmişəm ki, vaxt verəsiniz ki, biz Güneydə indi gedən, xüsusən son vaxtlarda Təbrizdə, Urumiyədə, Zəncanda, Ərdəbildə böyük demonstrasiya gedir öz insan haqları üzərində, onların məsələlərini sizlə. Mənə dedi ki, İranla bir münasibətlərdə siz nə qədər bizə məlumat versəz də, istəsəz də biz bir iş görməyəcəyik. Dedim ki, heç olmaz sizin məlumatınızın olar, bir iş görməsəz də biz başa düşürük indi vəziyyət nə yerdədir. İndi elə bir vəziyyətləyik ki, İranı Avropa dəstəkləyir, dünənki teröristdir, yaxud Amerika dəstəkləyir, 50 milyard dolardan artıq pul bıraxır ora, Rusiya dəstəkləyir, möhürlü Quran aparır ora və yaxud Çin dəstəkləyir ki, biz bilirik, biz hamımız bombatom da olsaq burada bir iş görə bilməyəcək. Amma bizim də qeyrət, xalqımızın qeyrəti, həmiyyəti və səmacəti və israrı bunu çalışmaları heç də dayandırmır və biz sizi istəyirik görək deyə. Nəhayət o köməkçisini çağırdı, mənimlə tanış elədi və qərar oldu ki, biz görüşümüzü keçirdik. Raportlar, bu geniş bir raport hazırlamışam. 70 ildə bundan əvvəl və bundan sonra bu necə davam edibdir və bir gün biz haradayıq və nə istəyirik, onlara çatdırıq. Bunlar hamısı sizin dayağınızla, sizin dəstəyinizlə yerinə yetirir. Mən artıq vaxtınızı tutmuram, məruzə yazmışam bu sahədə bir dənə. Onu Aydadan xahiş eləmişəm ki, onu sizin nəzərinizə çatdırsın və mən sizin artıq vaxtınızı tutmayam. Burada əzizlərimizin hər tək-təkinin sözü var tribunda, ondan da sonra sazlı sözümüz olacaq. Solmaz xanımla əsas program daha onunkidir, şənlik proqramıdır. Mən sizdən bir daha da ürəkdən təşəkkür edirəm gəldiyiniz üçün və minnətdarlığımı bildirirəm. İsveç Azərbaycan Federasiyasının sədri Səttar Sevgin də Azərbaycan Demokrat Hökumətinin önəmi barədə çıxış edib mərasimə qatılanlara təşəkkürünü bildirdi. Azərbaycan tarixində zirvədə gələn bir gündür. 21 Azər dediyimizdə 12 dekabr miladi tarixi ilə desək, 21 Azər nə deməkdir? 21 Azər bağımsızlıq deməkdir. 21 Azər ana dilimiz, Azərbaycan türkçəsinin rəsmi dil olması deməkdir İranda. 21 Azər bir mənada dövlətçilik deməkdir, dövlətimizin qurulduğu gün deməkdir. O yüzden də biz bu günü ən zirvədə gəlmiş bir gün deyirək. Tarixi bir fürsət idi, həm tarixi bir şans idi. Əlbəttə, təbii olaraq onun arxasında yurtdaşlarımızın iradəsi var idi. O tarixi hadisə Azərbaycanı birləşdirə də bilərdi. O, tamamilə bir dövlətçilik atributlərini daşıyan bir dövrü idi. Nə idi? Deməli, parlament qurulur. Nə idi? Ordu yaranır. İqtisadi reformlar olur. Kültür məsələsində gəlir. Ən başda gələn, bayaq dediyim, Azərbaycan türkçəsi rəsmi dil elan olunur. Amma bu böyük nailiyyətlər və bir ilin içində əldə edilmiş nailiyyətlər hər zaman barmaqları olan xarici qüvvələrin vəsiləsi ilə deməli, boğulur, qanda boğulur. Hər yerdə İngilisin barmağı var, hər yerdə Rusun barmağı var, hər yerdə indi baxsaq Fransanın, Almanın barmağı var. O zaman da Roosevelt idi, o zaman da Stalin idi, o zaman da Churchill idi bizim taleyimizi təyin edən. Böyrümüzdə Kuzey Azərbaycanımız olsa da, Kuzey Azərbaycan başçıları bizim birləşməmizi istəsə də, yenə də böyük dövlətlərin anlaşmasının qurbanına getdik.
Hələ getdi heç, hələ vətən, o bir il müstəqil olan vətənimiz əldən getdi. Müstəqilliyimiz daha doğrusu əldən getdi. Minlərcə insanımız asıldı, onunla yetmədi. Onunla yetmədi, var olan partiyamızı da yox elədilər. O zaman demokrat firqəsini də yox eləmək qərarını aldı. Şah rejiminə bunu söz verdilər. Rıza Şaha poz verdilər, Şah gəldi, işqal etdi və söz aldı ki, tək bundan yetməz. 43-də də deyir, Azərbaycan türkçəsi rəsmi olsa, bu vətən parçalanacaq və Azərbaycan birləşəcək. O bilirdi, istədiyini də elədi. Necə oldu? Baxın, baş kəndimiz Bakıda bu hərəkatın lideri, pişəvəri öldürüldü. Saxta yolla öldürüldü. Bunun sonucu, bunun nəticəsi, bundan hədəf nə idi? Hədəf bu partiya yer üzündə qalmasın. İran inqilabı oldu. İran inqilabından sonra bir fürsət idi. Çünki orada türklər ən böyük rolu oynurdu. İranda hər zaman oynayıblar. Amma təəssüflə başqaları o inqilabdan səmərə aparıb. İran inqilabı olanda da çox təəssüflə yenə rusların əli ilə, Tudə partiyası ilə bizim milli firqə demokrat yoxa çıxdı. Tudə partiyası böyündü, fədailərdə əksəriyyət qolu böyüdü. Bütün gənc, sədaqətli, vətən uğrunda çalışmaq istəyənlər, Azərbaycan dilini, musiqisini, kültürünü, mədəniyyətini sevənlər, Bakını sevənlər, gecə-gündüz Bakı eşqi ilə yatıb duranlar o partiyaya girməyə məcbur oldular. Azərbaycan Milli Firqə Demokratı deməli aradan getdi və hələ də özünə gələ bilməyib. 5-10 nəfər o tayda sağ olsun bunu saxladılar, amma bir partiya kimin, dünya standartları bir partiya kimin olmadı. O partiya bugün bizim Tehranda sözümüzü deyə bilərdi. Çox da yaxşı deyə bilərdi, amma ona görə də partiya andaradan götürdü. Mən sözümü qısa kəsib, uzaqdan gələn qonaqlarımız var, onları salamlıram. Sağ olsunlar, Bakıdan gəliblər. Bakı bizim hər şeyimizdir. Türkiyə bizim hər şeyimizdir. Dünya nə qədər də fırlansa, Bakımız var, Ankaramız var. Bizim yurdumuzu əlimizdən ala bilməyəcəklər. Ancaq bizi bugünə salmaqda hələ başarılı olublar. 70 il sözü tariximizdə nədənsə taleyimizə yazılmış bir şeydir. Məhəmməd Əmin Rəsulzadə Azərbaycanı bağımsız elir. Ora işqal olur Rusun əli ilə, Bolşevikin əli ilə. 70 ildən sonra Azərbaycan müstəqil olur. Baxın, indi 70 il bitib. Təbriz, 70 il artıq bitdi. İndi sizin sıra bizim Təbrizdədir. Biz xaricdən bir şey deyə bilmərik. Sıra Urmiyədədir, sıra Ərdəbildədir. Sıra bizim Zəncandadır, Qəzrindədir. 70 il yetər. 70 ildə qalxıb, haray haray Türkəm deyib, bağımsızlığımızı, dilimizin İranda rəsmi olmasını istəmək ümidini elirik. Bizlər də bir araya gəlmək, bu bizim borcumuzdur. Həmişə unutmayaq, İsveç yaxşı bilir Cavanşir bəy, Fransa yaxşı bilir Azərbaycanın, özəlliklə Xarici İşlər Nazirliyində oturanlar tarixi bizdən çox yaxşı bilirlər. Ancaq onlar siz demişli hələ İran uzaqdadır. Millətin gücünə dayanmaq lazımdır. O zaman bizim şikəstimizin biri də öz millətimizin milli şuurunun tam şəkildə yetişməməsidir. Yəni, millət Rus bizi tək qoydu, Sovetlər bizi tək qoydu, millət özü də o gücə devildi. İndi ümidimiz millətimizədir, hər zaman ümidimiz millətimizə olaraq. Diplomatik əlaqələr yaxşı bir şeydir, amma güc millətdədir. O günün əzmi ilə mən bir daha da uzaqdan gələn, Bakıdan özəlliklə gələn qonaqlarımızı salamlıram və bu günü də təşkil eləməkdə həm Abdullah bəy çox zəhmət çəkiblər, Babək bəy çox zəhmət çəkib, bizim Rıza bəy çox zəhmət çəkib, təşəkkür edirəm. Bu gün bizim tariximizdə ən başda gələn günlərdəndir və bunu da
qoruyub hər zaman saxlamalıyıq. Sonra isə söz Ümid Partiyası və Borçalı İctimai Cəmiyyətinin sədri müavini Rüfət Muradlıyə verildi. Rüfət Muradlı tədbirdə Ümid Partiyasını və Borçalı Cəmiyyətinin mərasimə ünvanladıqları müraciətləri oxuduqdan belə Azərbaycan Demokrat Hökumətinin tariximizdəki yeri haqda çıxış etdikdən sonra Azərbaycan Milli Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun Cənubi Azərbaycan şöbəsinin mərasimə göndərdiyi mesaj və hədiyələri təşkilatçılara təqdim etdi. Bir evdə keçirmişdik, onun video materialları da qalır. Nə mutlu bizə ki, nə xoşbəxtlik ki, bugün yenə də güneyli soydaşlarımızla bir yerdə 10 il tarix dəyişsə də, bugün biz Stokholmda, yəni burada olanlar da çox insan var ki, həmin dönəmin mübarizəsini davam etdiriblər və həmin mübarizəni davam etdirərək mühacirət həyatı yaşayıblar. Başda Cavanşir bəy olmaqla, Babək bəy olmaqla, Rıza bəy olmaqla, yəni hər biriniz o mübarizənin davamçılarısınız. Hər birinizə təşəkkür edirəm, hər birinizə Güney Azərbaycan adını, Azərbaycan adını, Türkiyə adını yaşatdığınız üçün bir daha sizə təşəkkür edirəm. İnşallah neçə belə bayramlarda bir daha sizi görmək ümidiylə. Təşəkkür edirəm, var olun. Azərbaycan Milli Hökumət haqda araşdırmaçı Yadulla Kənaninin 21 Azər Hərəkatı haqda mərcəsində iştirakçılar tərəfindən diqqətlə qarşılandı. Xalqlarının azadlıq mübarizəsi tarixinin simvolu və davamı idi. O, İranda başlanan, lakin öz ana dilindən məhrum olan ərəb, kürd, bəluc, türkəmən və başqa xalqların milli azadlıq hüquqları sahəsində haqlı istəklərin inikas rəmzi həm də obyektiv və subyektiv amillərin vəhdətinin nəticəsidir. Və bu üzdən də 21 Azər hərəkatının qələbəsi şah rejimini və onu himayə edən xarici dövlətlərin narahatlığına səbəb olmuşdur. Hətta onlar 21 Azər hərəkatının müstəmləkə halında olan Hindistana və Ərəb məmləkətlərinə təsir edəcəyindən qorxuya düşmüşdülər. Buna görə də qabaqcadan hazırlanmış plana əsasən şah qoşunlarının vəhşi hücumu nəticəsində 21 Azər hərəkatı məğlub edildikdə 25 bindən artıq Nəhsət iştirakçıları vəhsicəsinə həlak oldular. Bu gündə müasir dövrümüzün xüsusiyyətlərini nəzərə almaqla bu şəhidlərin tarixdə həmişəlik qalan xatirələri və tarixi təcrübələri hərəkatımızın mübarizə istiqamətinin ülgüsüdür. 21 Azər hərəkatı indi də öz mənəvi və emosional gücünü saxlamaqla Azərbaycanda azadlıq və demokratiya uğrunda mübarizə aparanları ruhlandırır. Bu gündə gənclərimiz 21 Azər hərəkatının tarixi əhəmiyyətindən ilham alaraq 21 Azər deyə mübarizələrini davam etdirirlər. 21 Azər hərəkatı öz dərin və zəngin məzmun və xarakterinə görə milli hərəkat formasında bürüz etmişdir. Bu milli hərəkatın xüsusiyyətləri onunla izah olunur ki, 21 Azər hərəkatı öz siyasi və sosial xarakterinə görə həm demokratik və həm də millidir. Lakin burada başlıca cəhət demokratiya olmuşdur. Çünki demokratiya daha da ümumi, millilik isə konkret məfhum olduğu üçün milli məsələnin əsasını təşkil edir. Amma demokratiya bütün hüquqi, siyasi və ictimai məsələləri ehtiva edirsə, bir sözlə insan hüquqlarını ifadə edirsə, milli məsələ konkret şəkildə bu və ya digər millətin varlığını və milli məsələ üzrə qanuni haqlarını əks etdirir. Lakin 21 Azər hərəkatında həm demokratiya və həm milli məsələ vəhdət təşkil edirdi. 21 Azər hərəkatı nəticəsində yaranmış milli hökumət həmin məsələyə bu baxımdan yanaşmışdır. Çünki bu, o dövrdəki İranın daxili şəraitindən irəli gələn sosial hadisə idi. Elə buna görə də Azərbaycan milli hökuməti öz fəaliyyətində bir tərəfdən Azərbaycanda yaşayan bütün vətəndaşların insani hüquqlarını təmin edir, Amma digər tərəfdən Azərbaycan millətinin varlığını təzmin edən milli muxtariyyət hüququnu həyata keçirir. 21 Azər hərəkatının tarixi təcrübəsinə əsasən
azadlıq və demokratiya uğrunda mübarizədə ən mühüm məsələ konkret mübarizə yolların və metodların seçilməsi məsələsidir. Düzgün istiqamət və metodların seçilməsində müxtəlif variantların araşdırılması və əsas həlqənin ayırd edilməsi bir sıra amillərlə bağlıdır. Bu amillərdən başlıcası birinci növbədə xalqın mövcud tələblərinin dərk edilməsi, daxili və xarici şəraitin nəzərə alınması vacib və zəruridir. Hadisələrin düzgün dərk edilməsinin dəqiq yolu bütövlükə xalqın istək və arzularının üstə gəl həm daxili və həm də xarici şəraitin həmahəng olmasıdır. 21 Azər Hərəkatının başlıca hədəfi Azərbaycanda milli muxtariyyət hüququ əldə etmək idi və bu haqda dəfələrlə mərkəzi dövlətə müraciət edilsə də, lakin heç bir nəticə əldə olunmadığı üçün Azərbaycanda olunmadığı üçün Azərbaycan xalqı öz qanuni haqqını əldə etmək məqsədi ilə silahlı üsyanla istəyinə nail olmuşdur. Əlbəttə, 21 Azər hərəkatında silahlı üsyan məqsəd deyildi. Məqsəd Azərbaycan millətinin varlığını özünə qaytarmaq idi, amma buna məcbur oldu. Çünki mərkəzi hökumətin xalqımıza qarşı etinasızlığı və Azərbaycanda milli hərəkatı vəhşicəsinə yatırmağa çalışması silahlı üsyana səbəb olmuşdu. Həm də o zamanki daxili və xarici şəraitin mövcudluğu silahlı üsyana başlıca amil idi. Qeyd etmək lazımdır ki, Azərbaycan tarixində xalqımızın tarixi iftixarı ilə bağlı olan əlamətdar hadisələr olmuşdur və bu hadisələrin həyati və bəşəri dəyərləri daha da zənginləşmiş və gələcəkdə mücadilə aparan nəsillərin mübarizə yollarını işıqlandıran dərslər vermişdir. Bu tarixi dərslər müasirlik ruhu ilə uzlaşır və ictimai həyatın obyektiv gedişatını dərk etməklə və günün tələblərinə cavab verən lazımi nəticələr çıxartmaqla başlıca meyardan birinə çevrilmişdir. Həmin meyarlardan biri də Azərbaycan xalqının qan bahasına əldə edilmiş və 21 Azər hərəkatından irəli gələn dərslər mühüm və tarixi əhəmiyyətə malikdir. Bu dərslər özünə məxsus formada bir tərəfdən beynəlxalq miqyasda müasir tələblərə və zamanımızın siyasi xəttinə tam uyğun gələn bu kimi ideyaların qoyuluşunu, digər tərəfdən həmin ideyaların gerçəkləşməsində mübarizə formalarını əks etdirir. Deməli, o dərslərdən burada saylaşdıracaq, bir-bir mən yenə də oxuram hüzurunuza. Deməli, hazırki dövrün Azərbaycan xalqının gündəlikdə duran başlıca ideallarından aşağıdakı göstərmək olar. 1. Millətimizin dili olan Azərbaycan dili milli, mənəvi və mədəni varlığımızın təzahürüdür. Yəni, onun başlıca dildə əvəz olması, başqa dildə əvəz olması yaxud başqa dilin təsirinə düşməsi mənəvi və mədəni irsidən məhrum olmaq deməkdir. 2. Maddi və mənəvi abidələrimizin milli varlığımızdan ayrılması millətimizin məhv və aradan getməsi deməkdir. 3. Millətimizin yaşamasının birinci şərti öz müqəddəratına sahib olmaqdır. Əks təqsində millətin yox olması deməkdir. Milli vəhdət olmadan millətimizin davamiyyəti mümkün deyildi. Bu da mübarizəsiz mümkün deyildi. Mübarizə hərəkət verici qüvvədir. Millətimizin varlığı onun milli hüquqlarının əldə edilməsi və qorunması ilə bağlıdır. Milli varlığımıza yiyələnmək millətimizin sosial qrup və təbəqələrinin ictimai baxışından və sosial mövqeyindən asılı olmayaraq bütün mütərəqqi qüvvələrin həmrəyliyi və birliyi zəruri şərtlərdən sayılır. Azərbaycan vətəndaşlarının rifahi və təhlükəsizliyinin zamini olan hüquqi idari sistem
yəni bir dövlət sisteminin yaradılması ilə mümkündür. Bütün bunlar mübarizəsiz mümkün deyildi. Bu mübarizənin düzgün istiqamət almasının birinci şərti maraq və mənafelərə uyğun gələn müxtəlif siyasi qruplar və hizblərin həm daxildə və həm xaricdə olan siyasi qrupların bir-biri ilə yaxınlaşması, dialoq vasitəsilə ümumi bərnamənin hazırlanması deməkdir. Hazırlanması olmalıdır. Bu bərnamənin ya platformun icrasında bircə mübarizə milli tələblərin və milli varlığın qorunmasının mehvərini təşkil edir. İcin Birazər hərəkatinə rəhbərlik edən Azərbaycan Demokrat Firqəsi öz 70 illik tarixini addımlayaraq müasirimiz olub. Belə ki, Azərbaycan Demokrat Firqəsi öz məramnaməsi əsasına hər bir dövrün şəraitini, ruhunu, nəbzini araşdırmaqla çağdaş dövrə cavab verən müasir dövrün tələblərinə uyğun siyasi xəttini, fəaliyyət istiqamətini və məramını əks etdirən platformlar, müraciətnamələr, eylamələr və istiqamət verici məqalələr irəli sürərək mübarizəsini davam etdirir. İcin Birazər hərəkatının təcrübəsi göstərir ki, zaman keçdikcə azadlıq hərəkatında mövcud meyarlar dəyişərək yeni meyarlar və dəyərlərlə əmələ gəlir. Bu baxımdan hazırki şəraitdə baş verən inteqrasiya, qloballaşma prosesində dünya siyasətinin mehvəri insan haqlarının qoyuluşunun və demokratiyanın təməlini təşkil edir. Dünya xalqları arasında münasibətlərin yeni tərzdə qurulması, sosial hadisə sahədə ümumi cəhətin dərinləşməsi və insan hüquqlarının qorunmasında dünya dövlətlərinin güclü şəkildə təsirinin artması və ünsiyyətlərin dünyəviləşməsi onu göstərir ki, heç bir məmləkət və onun rəsmiliyi olan dövlətlər həmin münasibətlərdən kənara çıxmağı mümkün deyildir. Çünki hazırki zamanda hansı məmləkət olursa olsun, dünya dövlətləri oradakı insanların demokratik hərəkatının himayəçisi kimi çıxış edirlər. Ona görə də hazırki zamanda azadlıq uğrunda mübarizənin qələbəsində başlıca cəhət 21-ci əsrin kontekstində demokratik dəyərlərə yiyələnmək günün vacib və ən zəruri məsələsi və mübarizənin istiqamət vericisi prosesidir. Bu isə çağdaş dövrdə demokratik hədəfə çatmağın yolunu işıqlandıra bilər. Bu kontekstin ruhi demokratiya, nəbzi insan hüquqlarının müdafiəsi və qorunması, dünya xalqlarının inteqrasiyası, qloballaşma prosesinin vüsətləşməsini təşkil edir. Müasir dövrün şəraiti onu göstərir ki, sosial hadisələrin məzmunu köhnə formalarla deyil, mövcud reallıqla araşdırmaq gərəkdir. Belə ki, zamanəmizdə insan hüquqların pozulması daha bu və ya digər məmləkətin daxili işi hesab etmək olmaz. Çünki hazırki beynəlxalq şəraitə əsasən insan hüquqlarının pozulmasına bütün sivilizasiya, dövlət və beynəlxalq ictimai siyasi qurumların həmin insanları müdafiə etmək haqqı vardır. Əlbəttə, bu müdafiə məfhumu ənənəvi hesab etdiyimiz müdaxilə deyildir. Demokratiya yardım etmək deməkdir. Bu, onunla izah olunur ki, zamanəmizdə insan hüquqlarının riayət olunması qlobal xarakterli bir məsələdir. O, bəşəriyyətin ümumi işidir. Buna görə də zamanəmizin başlıca strateji xətti demokratiya təşkil edir. Bu baxımdan İcin Birazər hərəkatının təcrübəsi hazırki dövrünə uyğun İranda demokratik federal cümhuriyyət uğrunda mübarizənin gərəkliliyini əsaslandırmağı zəruri edir. Çünki demokratiyanın bu bərqərar olunmasında bu ideya başlıca hədəfdir. Burada cümhuriyyətin yaranması isə hədəfə nail olmaq vasitəsidir. Federasiya isə idarəçilikdə xalqların mənafeyinin təmsilçisidir. Bu sistem özünü idarə prinsipinə əsaslanır.
özünü idarə prinsipi o deməkdir ki, konkret ərazi birliyində yaşayan millətlər, xalqlar öz daxili işlərini məhəllidə və öz məntəqələrində müvafiq mədəni, ənənəvi qaydalar əsasən idarə edirlər. Burada qərarların qəbul edilməsi, icra olunması vəhdət təşkil edir. Qanun qarşısında bütün vətəndaşların bərabərliyi və onların milli hüquqlarının təminatını təzmin etmiş olur. Əziz dostlar, yuxarıdakı çıxışlarımızı nəzərə alaraq hamıza bir daha, hamızı İcim Birazərin 70 illiyinə təbrik edir və hamıza can sağlığı, uzun ömür arzulayır. Son olaraq, Cavanşir bəy, bu kitabı mən demək Pişəvərinin 2 dənə romanı olub. Biri Nadirə adındadır kitabın, biri də Məhinbanıdır. Maraqlısı budur ki, obraz hər ikisində, obraz Pişəvəri qadın obrazını götürüb və çox maraqlı, demək, nə deyirlər, romandır. Bunu əlbəttə fars dilindən mən 2004-cü ildə İranda çap olub və Pişəvərinin öz qohumları, yəni xanımı tərəfindən, xanımının qardaşı oğlu Müsəvvər Rəhmanının təriri ilə bu yazı, əl yazması üzə çıxıb və İranda çap olub, mən də oradan götürüb bunu tərcümə eləmişəm öz ana dilimizə və ona görə bunu da Milli Konqresin rəhbəri Cavanşir bəyə təqdim edirəm ki, bu da məndən yadigar olsun. İsveç-Azərbaycan Federasiyasının təmsilçisi Səadət Kəriminin konfransa təqdim olunan virtual məruzəsində milli hökumətin yaranması zamanı mövcud beynəlxalq şərtlər və siyasi durum daha çox əks etdirildi. Səhifəsi onurumuz, keçmişimiz və gələcəyimizdir. Tariximizin maraqlı dönəmi olan 21 Azər hərəkatı həm də milli taleyimizin önəmli dönəmidir. 21 Azər onun baş verməsi, gedişatı və onun dərsləri öyrənilib və öyrənilməkdədir. 21 Azər hərəkatından nə qədər zaman baxımından uzaqlaşsaq, o qədər onun xalqın taleyində böyük rol oynadığını görmüş oluruq. O qədər dərk etməyə başlayırıq. Onun əhəmiyyətini qabarıq görməyə başlayırıq. Özəlliklə Sovetlərin çökməsi, dağılmasından sonra bu hərəkata münasibətdə bir aydınlıq əmələ gəlməyə başlamışdır. Çünki Sovet rejimi dönəmində kommunistlər bu hərəkatı öz nöqtəyi nəzərindən şərh edirdilər, qiymətləndirirdilər, İrançılar öz perspektivlərindən və s. Nəhayət tanınmış musiqi xadimi, aşıq müğənni Solmaz Kösayevanın sazlı sözlü çıxışı ilə mərasimə gerçək bir bayram əhval ruhiyyəsi qatılıb.
Mərasimdə tanınmış ictimai-siyasi simalar və qələm adamları da çıxış etdilər. Yazıcı Elucu Atalının 21 Azər Hərəkatı və Güney Azərbaycandakı mövcud durum haqqında çıxışı mərasim iştirakçılarının marağı ilə qarşılandı. 21 Azər adının ilk dəfə mən nənəmdən eşitmişəm, hələ çox balacaydım. Nənəm bir dəfə dedi ki, 1939-cu ildə müharibəyə gedib qayıtmayan əmim Təbrizə gedib. Onda çox mənim üçün maraqlı idi. Niyə görə? Çünki biz Güney adın və Quzeydən başqa bir yerdə Azərbaycanlıların yaşadığını bilmirdik. Belə bir məlumatımız yox idi. Elə bil ki, onda haradasa mənim üçün bir sir kimi idi ki, Azərbaycanlılar İrana gedib. Və sonradan tələbə olanda 1989-cu il dekabrın 12-sində Bakı Dövlət Universitetinin böyük zalında yazılmışdı ki, qapısına yazılmışdı ki, bəs 21 Azər konferansı var. Və bu bizə, öyrənciykən bizə çox maraq verdi ki, nə olan bir şeydir bu. Getdik və gördük ki, Güney Azərbaycan Milli Hökumətinin qurucuları həmin zaldadır. Onlar kim idi? Azərbaycan tarixini yazmış, Azərbaycan coğrafiya tarixini yazmış Qasım Gül idi. Və Çeşmə Azəri həkim, Zöhrab Tahir, şair, İsmail Şəms və digərləri, Mirzə İbrahimov var idi və onlar 21 Azərin qurulmasından və sonra əsas yadımda qalan odur ki, bir ildən sonra, yenə dekabr ayında hökumət devrilərkən Astaradan necə zülümlə keçdiklərini və minlərlə insanın orada qarda, qışda tələf olmasını xatırlarla danışdılar, ağladılar və bu mənim beynimdə çox əzablı bir nöqtə kimi qaldı. Çünki biz meydan hadisələrinin içindəydik o zaman və Azərbaycan, Quzey Azərbaycanın Rusiyadan 70 ildən sonra Səttar bəy dediyi kimi ayrılmasının, müstəqil Azərbaycanın yaranmasını istəyirdik. Və digər bir Azərbaycan dövlətinin orada məhv edilməsinin qurucuları və şahidləri xatirələrini danışırdılar. Çox qəribə bir gün idi həmin gün. Və sonradan bu iştirakçılarla bizim yaxınlığımız oldu. Bizim dostumuz da burada oturub 21 Azər otağına getdik, gəldik. Və mən kədərli notlarla başladım. Bir arzumu da əvvəlcədən deyim. Həmişə Elmlər Akademiyasının Güney Azərbaycan tarixini araşdırma bölməsinə gedəndə inanın ki, özümü çox kədərli hiss edirəm. Niyə görə? Çox balaca bir otaqdır. Orada olanlar yəqin ki, var da. 2-3 metrəlik balaca bir otaqdır. 5-10 nəfər elmi əməkdaş orada, tarixçi, araşdırmaçı, gənc, qoca oturub bir-birinin içində deyə-deyə Güney Azərbaycan tarixini araşdırırlar. Çox böyük arzumdur ki, bu mənim çox böyük istəyimdir, dəfələrlə demişəm və yenə də buradan da təkrar edirəm. Bəlkə bu 70 illik münasibəti ilə onların otaqlarını genişləndirsinlər, tədqiqatçılar dəvət olunsun. Güney Azərbaycanla bağlı o qədər öyrənilməmiş hadisələr var ki, mən də onların bir neçəsinə, 2-3 dənə təklif şəklində deyəcəm, qeyd edəcəm. Çoxdur, amma otağın darlığı da göstərir ki, Quzey Azərbaycanda Güney Azərbaycan məsələsi lazımı qədər öyrənilmir, lazımı qədər diqqət mərkəzində deyil. Bütün çıxışlara qoşuluram, ona görə yəni orada deyilən məsələlərin üstündən keçəcəm. 21 Azər doğrudan da bizim üçün bayramdır, amma ikinci kədərimiz odur ki, bizim dövlətimiz süquta yetib, ikinci bir kədərimiz odur ki, 70 il keçsə də hələ bu dövlət bərpa olunmayıb. Şəvəri zamanında Güney Azərbaycanda 9 partiya təşkilat fəaliyyət göstərirdi. Şəvərinin böyüklüyü ondadır ki,
bunları bir xətt altında birləşdirə bildi və milli hökumət yaratdı. Bugün dünyanın hər yerində Güney Azərbaycan adı ilə bağlı cəmiyyətlər, təşkilatlar var. Amma çox təəssüf ki, biz bir xətt altında birləşə bilməmişik. Əgər milli hökumətimizin yenidən bərpasından danışırıqsa, sözsüz ki, bunların bir xətt altında birləşməsi vacibdir. Və yeri gəlmişkən, mən buradan təkliflərimi də deyəcəm. Başqa bir məsələ nədir? Başqa bir məsələ, 2 gün əvvəl mən Türkiyə radiosunda 2 saat canlı çıxış etdim Güney Azərbaycan məsələsi ilə bağlı, yəni milli hökumətin yaradılması və süqutu məsələsi. Orada bir türkçülər mənə belə bir sual verdilər. Əgər Güney Azərbaycan milli hökuməti yaranardısa, bugünkü Azərbaycanı necə təsəvvür edərdiniz? Birinci, bütöv, vahid, yetkin, basılmaz bir vətən təsəvvür edirəm. İkinci, Qarabağ problemi olmayan bir vətən. Niyə görə? Qarabağ problemimiz nə zaman başlandı? Azərbaycanın bölünməsi ilə 1813-cü ildə Gülüstan sülh müqaviləsi ilə İranda olan ermənilər Qarabağa köçürülməyə başlandı kütləvi şəkildə. İkinci, 1828-ci ildə Türkmənçay sülh müqaviləsi ilə buna son qoyuldu. Yəni, kütləvi şəkildə axınlar daha da çox oldu. Yəni, təkcə Qarabağa yox və Azərbaycanın digər yerlərinə. Çünki Xəzərin işğalı, Bakının işğalı məsələsi var idi. Bunlar ermənilərdən də bundan yaxşıca istifadə etdilər. Bu söhbətin tam mövzusu olmadığı üçün buna toxunmuram. Yəni, demək istəyirəm ki, Qarabağ problemimiz olmayacaqdır. Və öz ana dilimizdə məktəbimiz, mətbuatımız olacaqdı və ən əsası odur ki, Güney Azərbaycan gəncləri zindanda bugün çürüməyəcəkdi. Və qürurumuz olacaqdı. Ona görə ki, Fars işğalında yaşamayacaqdıq. Bax, bütün bunlar var əsasən və Güney Azərbaycanda milli hakimiyyətin bərpası bizə nə verəcək? Bərpası, Asifata deyir ki, erməni gücdən qorxandı, erməniyə otaylı, butaylı 50 milyonluq Azərbaycanlı təpiyi lazımdır. Bax, bu problemimizin həlli olacaq otaylı, butaylı Azərbaycanın müstəqil olmasıyla. Və son olaraq mən nə istəyirəm? İstəyim odur ki, beynəlxalq hüquqşünaslar ciddi şəkildə Gülüstan və Türkmənçay müqavilələrinə diqqət yetirsinlər. Bu tarixi müqavilələr əslində çoxdan tarixin arxivinə gedib çürüyüb. Yəni, bunu sübut etsinlər ki, burada torpaqlar satılmayıb, müqavilə əsasında bölünüb, yəni Azərbaycanlı olmayan tərəflər arasında Fars və Ruslar tərəfindən. Çox xeyir, indi mən hüquqşünas deyiləm, nə də beynəlxalq hüquqşünas deyiləm, ona görə bu məsələlərə yəni, tam nəzər verə bilmərəm. Amma hüquqşünaslar bu məsələni tam aydınlaşdırmalıdırlar. İndi burada partiyanın hüquqşünası da iştirak edir. Biz çalışmalıyıq ki, siz bu məsələləri öz üzərinizə götürəsiniz, hüquqşünaslar qarşısında bu məsələni qaldırasınız. Və Güney Azərbaycanın vahid mətbuat mərkəzi və yaxud analitik mətbuat mərkəzi yaranmalıdır. Bu çox vacib bir məsələdir. Və üçüncü bir məsələ Seyid Cəfər Pişəvəri dövründə kürdlərə yardım olunub, indiki Soyuqbulaq ərazisində kürd dövləti qurulub, o türk torpağının üzərində qurulub. Və bu zaman milli hökumət heç bir yəni, torpaq müqaviləsi olmayıb, torpaq kürdlərə verilməyib. Sadəcə orada demokratik bir baxış olub, bizim hakimiyyət orada demokratik olub və demokratik olaraq bizim torpaqların üzərində hakimiyyət qurulmasına izin verilib. Amma bugün kürdlər iddia edir ki, orada bizim tarixi torpağımız olub və bu tarixi hökumətimiz olub və bizim bu yerlər bizim torpaqlarımızdır. Mən istərdim ki, tarixçilər elmi baxımdan bu məsələyə aydınlıq gətirsinlər.
Əslində danışılası söz çoxdur, lakin mən istəmirəm söhbəti uzadım. Həm burada çıxışçılar var, həm də ki, başqa yerdə də auditoriyamız var söz deməyə. Sadəcə, sonda balaca bir-iki cümlə ilə söhbətimi bitirəcəm. Asif Atanın tariximizin Cənubi Azərbaycan dərsi, kiçik bir izharı var, onu oxuyacam. 21 Azər dekabr günü münasibətilə. Birinci, Azərbaycan birdir. Əgər o ikidirsə, deməli o yoxdur əslində. İkinci, böyük, sivilizasiyalı dövlətlərin maraqları dairəsində milli müstəqillik boğulur, dağılır, böyümür, yüksəlmir. Nəhəngləri maraqlandırmaq siyasəti yürüşündə bu tarixi dərs unudulur. Sözsüz ki, burada olan söhbətlər əsasən bunun üzərində oldu. Bizim milli hakimiyyətimiz xarici güclərə bel bağlamadı və onun dağılması da xarici güclərin əli ilə oldu. Bilirsiniz ki, ruslar gedəndə bütün silahlarını götürürlər. Hətta hərbi okulda olan bir sınıq tankları var imiş, onu da götürüb aparıblar. Yəni, bizim milli hakimiyyət inam əsasında qurulub və özü-öz ayağı üzərində durub. Əslində, qürurumuz da buna görədir ki, xaricdən dəstək almadan qurulub, amma təəssüf ki, xaricin barmağı ilə məhv edilib. Üçüncü, özgəyə bel bağlayıb özümləşmək meyli faciəvi yanlışlıqdır. Demokratların sessizliyə bel bağlamaları kimi özümləşmək üçün özünə bel bağlamalısa. 1995-ci ilin dekabr ayında deyilmiş fikirdir. Belə, məndən bu qədər. Çox sağ olun diqqətinizə görə. Tanımış rejissor Rahim Sadıq Bəyli də öz çıxışında Seyid Cəfər Pişəvəri və silahdaşlarının mübarizəsinin sonucu olan milli hökumətin Azərbaycan dövlətçiliyi üçün önəmindən danışdı. Azərbaycanın 50 illiyidir. Bəlkə bu barədə bir sujet verək. Verək, yəni rəhbərlik deyir, verək də bizdə. O vaxt da Azərbaycan televiziyasında nəinki, Cavanşir bəy mənə yaxşı bilir, nəinki Güney Azərbaycan heç onun haqqında danışmağa da qoymur. 95-ci il idi, Azərbaycan təzə idi, təzə bir dövlət kimi dövlət idi. Baxmayaraq ki, artıq Heydər Əliyev gəlmişdi hakimiyyətə və Heydər Əliyev stabil saxlamaq istəyirdi. Azərbaycan dövlət televiziyasında elə bir, yəni səhər musiqili informasiya proqramının da tamaşaçısı 2 milyondan çox idi. 2 milyon, hər gün 2 milyondan çox adam baxırdı, ən azı. Belə bir sujet dedilər mənə, biz də getdik, mən arxivi axtardım. O vaxtı Arazın otayında filmini, Həsən sağ olsun, Həsən Astəvədə işləyən, Həsən bəy Arazın otayında filmini çıxartdı, gətirdi və oradan biz montaj elədik və filmi, deməli, sujeti verdi, İlhamiyyə də danışdı. Həmid də hazırlamışdı onu, Həmid Erisçi hazırlamışdı. İlhamiyyə çox gözəl, çox gözəl danışdı. Proqram qutarar, qutarmaz bizim hamımızı, yəni rejissoru, baş rejissoru və ilham aparıcını sədrin otağına çağırdılar. Mərasim axşam saatlarına dək musiqi proqramı və çıxışlarla davam etdi. Azərbaycan Milli Hökumətinin təşkili barədə qərar çıxartdı. Milli Məclis özünün nizamnaməsinə uyğun olaraq hökuməti təşkil etmək üçün deputatların əksəriyyətinin mənsub olduğu partiyanın rəhbərliyinə tapşırıq verdi. Seyid Cəfər Pişəvəri Azərbaycan Milli Hökumətinin tərkibini, yəni Nazirlər Şurasını Milli Məclisə təqdim etdi. Milli Məclis isə aşağıdakı tərkibdə Milli Hökuməti təsdiq etdi. Azərbaycan Milli Hökumətinin Başnaziri Seyid Cəfər Pişəvəri, Daxili İşlər Naziri Salamullah Cavid, Xalq Qoşunları Naziri Cəfər Kaviyan, Kənd Təsərrüfat Naziri Cavid Məhdaş, Maarif Naziri Məhəmməd Biriya, Səhiyyə Naziri Orəng, Maliyyə Naziri Qulam Rıza İlhami, Ədliyyə Naziri Yusif Əzima, Yol, Poçt, Teleqraf və Telefon Naziri Mirzə Rəbi Kəbiri, Ticarət və İqtisad Naziri Rıza Rəsuli, İş və Əmək Naziri Həsən Cövdət. Milli Məclis Fridun İbrahiminin Azərbaycanın Baş Prokuroru və Zeynalabdin Qiyaminin isə Azərbaycan Ali Məhkəməsinin sədri təyin edilmələri barədə qərar çıxartdı. Milli Məclisin qəbul və təsdiq etdiyi qanunlar Azərbaycan Demokrat Firqəsinin siyasətinin həyata keçirilməsində əsas vasitə idi. Milli Məclis geniş bir miqyasda Azərbaycan xalq kütlələrini fars milliyyətçiliyi əsarətindən qurtardı. Belə ki, Azərbaycan Milli Məclisi özünün fəaliyyəti dövründə seçki sistemini demokratik prinsiplər əsasında qurdu. Azərbaycan vətəndaşı cinsindən, dinindən, milli və irqi mənsubiyyətindən, təhsil və əmlak vəziyyətindən asılı olmayaraq seçkidə iştirak etmək hüququ qazandılar.
Milli Məclis Azərbaycan türkçəsini hökumət və maarif dili səviyyəsinə qaldırdı. Azərbaycan Milli Məclisi xalqa geniş hüquq və azadlıqların verilməsi, ictimai quruluşun demokratikləşdirilməsi, xalqın maddi rifahının yaxşılaşdırılması, yerli iqtisadiyyatın və milli mədəniyyətin inkişaf etdirilməsi, torpaq islahatının demokratik yollarla həll edilməsi, beləcə də əyalətin müdafiəsini təşkil etmək sayəsində 100-dən artıq qərar və qanunlar qəbul etdi. Azərbaycan Milli Hökuməti həmin qanun və qərarların icrasını xalqa arxalanaraq uğurla həyata keçirtdi. Milli Hökumət Ali İcra Edici Orqan olaraq öz fəaliyyətini xalqın tələbat və ehtiyaclarını təmin etməyə yönəltdi. Milli Hökumət özünün fəaliyyət proqramında mülkiyyət, mədəniyyət, maarif, səhiyyə, ticarət, iqtisadiyyat və hakimiyyət məsələlərinə xüsusi yer verdi və Azərbaycan cəmiyyətini geniş miqyasda demokratik əsaslar üzərində qurmağa başladı. Milli Hökumət Azərbaycanda ictimai yaşayışı təmin etdi. Belə ki, həmin dövrdə heç kəsin şəxsiyyətinə, namusuna, əmlakına təcavüz edilmədi, heç bir dövlət məmuru qanunsuz adamların evinə girmədi. Azərbaycan xalq qoşunları zəhmətkeşlərin əldə etdiyi nailiyyətləri qorumaq üçün vətəndaşları hərbi xidmətə çağırdı. Vətəni, xalqı və yeni quruluşu şovinist millətçi mərkəzi İran hökumətinin təcavüzündən müdafiə etmək üçün əlindən gələni əsirgəmədi. Milli hökumət sənaye sahəsində də bir çox tədbirləri həyata keçirdi. Maşın texnologiyasına əsaslanan fabriklərin fəaliyyəti geniş vüsət aldı. Mədənlərdən səmərəli istifadə edilməyə, dəmir, mis və daş kömür çıxarılması yeni üsullarla həyata keçirməyə başladı. Yeni malların istehsalına kifayət qədər sərmayə qoyuldu. Sənayeni genişləndirməklə işsizlərə iş yeri yaradıldı. Yararsız hala düşmüş dəmir və şose yolları təmir edilərək işlək hala gətirildi və bununla yanaşı yeni yollar da salındı. Əl sənayesi məhsullarının miqdarı artmağa başladı. Xalçaçılıq ön sırada gedirdi. İş günü 8 saat təyin edilməklə işçilərin sığortası həyata keçirildi. 14 yaşından aşağı uşaqların işləməsinə qadağa qoyuldu. İşçilərin əmək haqqı artırıldı. Onlar üçün illik və sağlamlıqla bağlı iş qabiliyyətini itirəcəkləri halda müvəqqəti istirahət məzuniyyəti təyin edildi. İşçilər özlərinin həmkarlar ittifaqını yaratdılar. Hamilə qadınlara müvəqqəti olaraq işdən azad edildikləri müddət üçün əmək haqqı verildi. İlk dəfə olaraq qadınlarla kişilərə bərabər əmək haqqı və hüquq verildi. Eyni iş üçün cinsindən, yaşından asılı olmayaraq eyni əmək haqqı təyin edildi. Azərbaycan qadını siyasi azadlıq əldə etməklə yanaşı iqtisadi asılılıqdan da yaxa qurtardı və cəmiyyətdə öz doğru yerini tutdu. İş şəraiti yaxşılaşdırıldı, qocalara, əlilərə təqaüd verildi. Yetim uşaqlar dövlət hesabına himayə edildilər. Milli hökumət kənd təsərrüfatının əkinçilik və maldarlıq kimi sahələrinə də xüsusi diqqət yetirdi. Öncə feodal istehsal münasibətlərindən irəli gələn adət-ənənələri ləğv etdi. Radikal torpaq islahatı apardı, 1 milyon yarımdan artıq kəndliyə əkin üçün yararlı olan torpaq sahəsi verdi. Kəndli su haqqı, otlaq haqqı, çöldən yanacaq yığma haqqı kimi rüsumlardan azad olundu və onun dövlətə, mülkədar sələmçiyə olan bütün borcları silindi. Eyni zamanda da kəndli bütün biyar növlərindən azad edildi və onun şəxsiyyətinə toxunan rəsmi və qeyri-rəsmi rüsumlar ləğv edildi. Kənd təsərrüfatı bankı yaradıldı, bağçılıq, baramçılıq, tərəvəzçilik, maldarlıq ilə məşğul olanlara faizsiz borc verildi və həmin sahələrin inkişafı məqsədi ilə meyvə ağaclarının çıxarılması və bununla da bağların körlanması, meşəliklərin kəsilib, quru odun əldə etmək və yanacaq kimi istifadə edilməsi qadağan olundu. Beləliklə də kənd təsərrüfatı canlandı. Torpaqsız və az torpaqlı kəndlərə dövlət torpaqlarından əkin sahələri verildi. Azərbaycandan qaçmış ərbab və feodalların torpaqları yoxsul kəndlilər arasında bölüşdürüldü. Kənd təsərrüfatı və sənaye sahələrindəki canlanma və inkişaf şəhər və kənd arasında münasibətləri genişləndirdi. Ticarəti artırdı, əhalinin alıcılıq qabiliyyətini gücləndirdi, xalqın maddi rifahını yaxşılaşdırdı. Milli hökumətin tədbirləri sayəsində iş və çörək tapmaq üçün doğma yurdunu tərk edən kəndlilər öz ata-baba yurdlarına qayıtmağa başladılar. Ticarət, maliyyə və tikinti sahələrində də Azərbaycan iqtisadiyyatını qaydaya salmaq üçün çoxlu tədbirlər görüldü. Həmin tədbirlər nəticəsində ilk dəfə olaraq Azərbaycanda kəsirsiz hökumət büdcəsi yarandı. Vergi sisteminə yenidən baxıldı, 25-dən artıq bank şöbələri yaradıldı, ədalətsiz vergilər ləğv olundu. Ana dilində Qanun Məclisinin 6 yanvar 1946-cı il tarixli qərarı ilə qəbul edildi. Milli hökumətin ana dilində məktəblər və ali təhsil ocağı və elmi mərkəz olan Təbriz Universiteti açdı.
Universitet nəzdində müxtəlif fakültələr yaradıldı. Qeyd etmək lazımdır ki, Azərbaycanda milli hökumət təşkil olana qədər bir ali məktəb belə yox idi. Milli hökumət Azərbaycan türkçəsini rəsmi hökumət və maarif dili elan etdikdən sonra idarələrdə, məhkəmələrdə, ticarət mərkəzlərində, məktəblərdə, incəsənət ocaqlarında danışıq və yazışma bu dildə aparılır, bütün qanun layihələri və rəsmi elanlar bu dildə xalqın diqqətinə təqdim edilirdi. Təhsil pulsuz oldu. Dövlət büdcəsinin böyük bir hissəsi maarif sahəsinin inkişafı üçün ayrıldı. Xalqın çoxəsirlik incəsənət və ədəbiyyatının zəngin mədəniyyətinin, adət və ənənələrinin ana dili bazasında inkişafı üçün geniş imkanlar yarandı. Sağlam məşğuliyyətə, musiqiyə, idmana, teatra üst tutan gənclər bədbinlikdən, mövhumatdan, laqeydlikdən yaxa qurtardılar. Rıza Şah və onun ardından gələnlər şahpərəsliyi, körkörənə itaəti, şəxsiyyətə pərəstişi yaymaqla məşğul idilər. Onlar tərəqqipərvər insanın yetişməsinin qarşısını alırdılar. Milli hökumət dövründə isə yazıçılar və şairlər cəmiyyətləri yarandı. Ana dilində Azərbaycan, Yeni Şərq, Cövdət, Qələbə, Şairlər Məclisi, Urmiyyət, Cavanlar, Vətən, Günəş, Fədai, Demokrat kimi jurnal və qəzetlər nəşr edilməyə başladı. Azərbaycanın danışan dili Təbriz radiostansiyası təsis edildi. Bu diyarın milli qəhrəmanları Səttarxanın, Bağırxanın, Şeyx Məhəmməd Xiyabaninin heykəlləri şəhər meydanlarını bəzədi. Şəhərlərdə yeni kino klubları, teatrlar açıldı, filarmoniya yarandı, şəhərlərin abadlığı və təmizlik işləri dillərdə əzbər oldu. Milli hökumət zamanı məhkəmələrə təqdim edilən işlərin vaxtı-vaxtında araşdırılmasında və düzgün qərar qəbul edilməsində ədalət əsas meyar oldu. Vətəndaşların şikayətlərinə qayğı ilə yanaşıldı. Bütün bunlar Ədliyyə Nazirliyinin əməyi və Milli Hökumətin səmərəli iş fəaliyyəti ilə təmin və təşkil edilirdi. Qısa bir müddət ərzində Milli Hökumət çox böyük işlər gördü. Milli Hökumət 64 milyon tümənlik büdcənin 15,6%-ını təkcə Azərbaycan maarifi inkişafı üçün ayırdı. Miqyasa gəlməyən bu böyük işləri hətta əcnəbilər belə dana bilmirdilər. Təbrizdəki İngiltərə konsulu öz raportunda belə yazırdı. Burada yaşayan kəndli və işçilər arasında İran hökumətinin fəsad və ləyaqətsizliyinə təbii qəzəb var. Burada olan ədalətsizlik və fəlakət harda olsaydı, orada dərhal inqilab meydana gələrdi və düşünmürəm ki, burada Azərbaycanda baş verən inqilabda rusların rolu olsun. Əksinə, düşünürəm ki, Azərbaycan hərəkatı xalqın öz iradəsinə əsaslanan hərəkatdır. Sitatın sonu. Amerikalı jurnalist Morris Henderson New York Herald Tribune qəzetində Azərbaycanda demokratların gördükləri işləri alqışladı. Nəcəf Qulu Pesyan yazırdı ki, Firqənin bir ildə gördüyü işlər Rıza Şah hökumətinin gördüyü işlərdən daha üstün idi. Amerikalı hakim William Douglas da Qəribə Ölkənin Mehriban Xalqı adlı kitabında ADF-nin gördüyü işləri alqışlayır. Jurnalistlərdən Şahəndə, İsmail Buralı, Cahangir Təvəzzülü, Furuzeş Təbrizdə gördüklərindən, əhalinin milli hökumətdən necə razılıqla və həyəcanla danışdıqlarından yazmışlar. Bu işlər xalq və milli hökumətin birliyindən əmələ gəldi. 45-46-cı illər 21 Azər hərəkatının məğlubiyyətindən günümüzə kimi keçən 70 il ərzində İran Mərkəzi Hökuməti tərəfindən xalqımızın azadlıq hərəkatına, ərazi bütövlüyünə və milli birliyinə, mədəniyyətinin və ədəbiyyatının inkişafına qarşı şiddətli tədbirlərin görülməsinə baxmayaraq, Azərbaycan Milli Hərəkatı tərəfindən vətəndaşların rifahı və firavan həyatı naminə icra edilmiş demokratik tədbirlərin və quruculuq işlərinin təsiri hər zaman hiss edilib. Şahın Ağ İnqilabı və həyata keçirdiyi islahat ancaq İranda yox, həm də yaxın və orta şərq ölkələrində nümunə kimi götürülmüşdür. Elə buna görədir ki, milli hökumətin həyata keçirdiyi misli görülməmiş həmin tədbirlər xalqımızın mübarizə tarixində və xatirəsində daima yaşayır. Diqqətinizə görə çox təşəkkür edirik. Hazır mısınız? Ən gözəl tədbirimizin bağlanış forması məncə. Buyurun. Yeah.
Günümce eskiye bükülür mü?